Bir kərə yüksəlib bir daha enməz, mavi səmalarda süzən bayrağım, türklüyü, İslamı, müasirliyi məğrur sinəsinə düzən bayrağım, boyanıb üç rəngə şərəf şanıyla, ay ulduz sipərdi onu canıyla, igid oğulların şəhid qanıyla, azadlıq dastanı yazan bayrağım, xeyir əvvəl axır, güc gəlir şərə, dağın qəzəbindən məhv olar dərə, fırtına qopsa da sərilməz yerə, neçə tufanlara dözən bayrağım. Tezliklə geyinib qələbə donun, gətirər hicranın həsrətin sonun, o taylı bu taylı 50 milyonun döyünən qəlbində gəzən bayrağım. Bu... Mən vətənim Azərbaycanı çox sevirəm. Vətən mənim canımdır. Azərbaycan dövləti müstəqildir. Azərbaycan dövləti azaddır. Azərbaycan dövləti Azərbaycan qüdrətlidir. Mən bayrağımı çox sevirəm. Mən millətimi çox sevirəm. Mənim bayrağım gözəldir. Mənim bayrağım ucadır. Mənim bayrağım sevməlidir. Mənim bayrağım enməzdir. Mənim bayrağım əşəmətlidir. Mənim bayrağımda ən gözəl rənglər var. Bayrağımda ay ulduz var. Mənim ən güclü kimi var. Ən qırmızı rəng masumiyyət bildirir. Yaşıllar İslamlığımızı bildirir. Doğuz xoşbəliyi bildirir. Mənim bayrağım bildirir. Bir daha enməz. Ey bayrağım, sən daxil ucasan. Ey bayrağım, sən daha dağlanırsan. Bayrağım, sən bizim qəlbimizdəsən. Sən bizim şərəfimizsən. Ey bayrağım, bizim qürurumuzsan. Ey bayrağım, sən bizim hər şeyimsən. Bu üç rəngli bayrağım gözümün işığıdır. Ağaclıq yağışından doğan göz uşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma. Ay ulduzuya bənzəyir, ulduz onun qarşısına. Üç rəngli bayraq bizə təsəvvüdür, dayaqdır. Yolumuzun üstünə işıq saçan mayaqdır.